Hörmətli sədr, hörmətli millətvəkilləri, mən də ilk öncə Dövlət Sosial Müdafiə Fondunun büdcə layihəsinə dəstək verəcəyimi vurğuluyuram. Amma bir çox məsələləri də qaldırmaq istəyirdim. Hörmətli Səlim müəllimin burada iştirakını nəzərə alaraq bu məsələlərə biraz daha geniş aydınlıq gətirilməsinə məncə ehtiyac var. Çünki bəzən keçən il müzakirələrdə də hətta bəzi həmkarlarımız bu məsələnin Səlim müəllimə nadiyyatı var deyirdi. Amma bu məsələlərin əslində Səlim müəllimə çox geniş ölçüdə aidiyyatı var. Söhbət bankomatlar problemindən gedir. Çünki məhz banklar tenderi elan edən qurum fonddur. Və bankların qarşısında o tenderdə şərtləri də irəli sürən qurum fonddur. Və keçən illəri mənim yadımdadır, mən bu məsələni qaldıran zaman hörmətli Səlim müəllim vurguladı ki, tender zamanı, növbəti tender zamanı banklar qarşısında bu bölgələrdə, regionlarda bankomatların artırılması, sürətlə genişləndirilməsi məsələsi geniş qaldırılacaq. Məsələn, bir ildə hörmətli Səlim müəlliminlə müraciət, onun da dəstəyi ilə mən bir daha vurğuluyuram və çox təşəkkür edirəm ki, Səlim müəllim bu məsələdə çox kömək edib, amma bir rayona, o qədər böyük rayona biz sadəcə bir bankomat qoydura bildik. Yenə deyirəm, o da Səlim müəllimin böyük-böyük bu məsələyə müdaxiləsindən sonra. Yəni, bugün regionlarda bu problem doğrudan da ciddi şəkildə qalır. Kəndləri bir böyük-böyük kəndlərdir. O kəndləri birləşdirən bölgələrdir. Çoxunda bəzən bir ərazi var, 50 min əhalisi var artıq o kəndləri birləşdirən bölgələrin. Amma bir bankomat belə yoxdur. İnsanlar uzun məsafədə yolları gəlirlər ki, belə deyək, öz pensiyalarını, vəsaitlərini alsınlar. Amma təbii ki, bu bankomatlar məsələsində mən fondun problemi kimi baxmıram. Çünki Azərbaycanda 5 milyon kart var, onun cəmi 1 milyon 250 mini pensiyacılara aiddir. Ümumiyyətlə, bu bankomatlar bizim ölkəmizdə ciddi problemdir və digər qurumlar da bu məsələyə daha, belə deyək, bu məsələ ilə bağlı daha çox məşğul olsalar çox ehtiyac var. Amma bunun bir tərəfi də 1 milyon 250 min insana xidmət edən sahə olaraq fondun üzərinə düşdüyü üçün mən bu məsələni deyirəm. Və çox xahiş eləyəcəm ki, mənim bildiyim qədər Səlim müəllim yenidən tender elan olunacaq. Bu tender elan olunan zaman o banklar ki var, onlar o şərtləri yerinə yetirmirlər. O zaman o banklara icazə verilməsin. Yəni, bunlar tenderi udurlar, amma tenderi udduqdan sonra üzərinə düşən vəzifələri yerinə yetirmirlərsə, onların lazımdır ki, bu proseslərdən kənarda qoysun və ya daha çox banklar buraya mı cəlb olunsun. Mən bu prosesi siz məndən daha yaxşı bilirsiniz. Və bəlkə siz bu məsələlərə dəstək verirdiniz ki, bu məsələlərlə öz həllini tapsın. Mənim bildiyim qədər siz də razısınız ki, interfeys deyə sistem öz əksini tapsın. Çünki bəzən bir kətdə bir bank olur, amma başqa bir bölgədə digər bir bank var. Amma bir insan gedib o bankdan alanda faiz ödəmək məcburiyyətindədir ki, o da onu ödəyə bilmir, daha uzun bir yol gedir. Bəlkə bu bankların arasında bu rabitə yaradılsın ki, ən azı pensiyacılar öz pensiyalarını alanda bu iki bank bu tenderin qalib olur. Ən azı bu iki bankın arasında bu proses geçsin ki, faizsiz bunu əldə edə bilsinlər. Pensiyacıların problemi də yüngüləşər və mənim bildiyim qədər siz və fond bunun əleyhdarı deyilsiniz. O zaman banklarla bu problemi həll edərək bu tenderdə bu şərtin öz əksini tapması yaxşı olar ki, insanları nə qədər üstündən götürülsün. İkinci bir problem, biz bunu sizinlə danışanda da, qaldıranda da siz demişdiniz ki, şərtlərdə yenidən bu məsələyə baxılacaq. Nədən ibarətdir? Kəndlərdən, uzaq kəndlərdən gəlir rayon mərkəzinə, pensiyacı pensiyasını alsın, məlum olur ki, pul yoxdur. Elə olur, iki dəfə gəlir, üç dəfə gəlir. Və siz demişdiniz ki, bu şərt də qoyulacaq ki, SMS-lər vasitəsindən indi mobil telefon rabitəsi daha da genişlənir. İnsanlara o pullar artıq ödənəndə, keçiriləndə onlardan bu məlumatlar yığılsın ki, ailədə bir mobil telefon varsa, o mobil telefon SMS getsin ki, bəs sizin pulunuz köçürüldü ki, bu insan üç dəfə, dörd dəfə, çünki uzaq məsafədən gəlir. Bölgələrdə bu problem ciddidir. Bakıda o qədər ciddi deyil. Amma kənd rayonlarında bir də görürsünüz, insan dağ kəndindən 50 kilometr yol gəlir, üç dəfə, dörd dəfə ki, öz pensiyasını alsın. Ona görə mən çox xahiş eləyəcəm. Şəxsən biz də sizə dəstəyiz. Bu şərtlər bu tenderdə, növbəti tender bilirik ki, gələn il elan olunacaq. Bu şərtlər bu tenderdə öz əksinə ən azı tapsın ki, insanların bu problemləri həll olunsun. Həm bankomatların artmasıyla bağlı məsələlər, həm də insanların daha da yüngül şəkildə, belə deyək, öz pensiyalarını, öz vəsaitlərini alması məsələsi öz həllini tapa bilsin. Amma mən qısa sonda demək istəyirəm ki, bu 5 milyon
kart var, ama bu post terminallar çalışmırlar. Biz bu meseleye de ciddi dikkat yetirmeliyiz ki, bu post terminallar quraşdırılıb artmasa, bu bizde çok ciddi problemler yaratır. Sağ olun. İlham Mehmet.